Salam əziz izləyicilər, müqəddəs Ramazan ayında hər birinizi xoş gördük. Bugün sizinlə imsakda hazırlaya biləcəyiniz çox asan və rahat pendirli bilinçik resepti paylaşacağım. Ərzaqların miqdarlarını videonun açıqlamalar qismində qeyd edəcəm. İlk öncə yumurtamızı mikserlə çalırıq. Köpük-köpük olduqdan sonra duru yağımızı əlavə edirik və çalmağa davam edirik. Bu şəkil aldıqdan sonra südümüzü əlavə edirik və mikserlə yenidən çırpmağa davam edirik. Bir qədər də çırpdıqdan sonra qarışımıza duz, soda əlavə edirik və təkrar çırpmağa davam edirik. Bir qədər də çırpdıqdan sonra əlavə edəcəyimiz unumuzu az-az əlavə edərək mikser köməyi ilə mayı qarışımıza unumuzu tamamen yediririk, heç bir topaq qalmamaq şərti ilə. Daha sonra göy soğan, kişniş və şüyütdən ibarət xırda-xırda doğranmış göyümüzü əlavə edirik. Xırda-xırda doğranmış yaşıl biberimizi əlavə edirik və xırda-xırda doğranmış ağ pendirimizi əlavə edirik və mikser köməyi ilə çırpmağa davam edirik. Və artıq bizim bilinçik xəmirimiz hazırdır. Bu şəkildə, bu duruluqda və bu axışqanlıqda olmalıdır. 20 santimetrlik bilinçik tavamızı bir fırça köməyi ilə yağlayıb, bilinçik xəmirimizdən əlavə edib, tavamızın hər tərəfinə xəmirimizi yayırıq. Bu şəkildə yaydıqdan sonra bilinçik xəmirimizin üst qismi tamamen quruyana qədər alt qismini qızardırıq. Gördüyünüz kimi bizim hələ də xəmirimizin üst qismində nəmlik var, tamamen qurumuyub. Gördüyünüz kimi artıq qurumağa başlayır xəmirimizin üst qismi və artıq budur. Bizim xəmirimizin üst qismi tamamen qurudu və biz bilinçikimizi çöndəririk. Bu şəkildə hər iki tərəfini yaxşıca qızardaraq bütün xəmir qutarana qədər bilinçiklərimizi pişiririk və artıq budur. Bizim bilinçiklərimiz hazırdır. Bu ölçülərlə 26-27 ədəd bilinçik çıxır. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.